Bakı Konqres Mərkəzində Azərbaycan müəllimlərinin 15-ci qurultayı keçirilib. Qurultay iştirakçıları öncə Fəxri Xiyabana gedərək, ümumili lider Heydər Əliyevin xatirəsini yad edib, məzarı önünə gül dəstələri qoyublar. Görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın da məzarı ziyarət olunub. Sonra Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə şəhid olanların xatirəsi anılıb, məzarları üzərinə qərənfillər düzülüb. Qurultay Azərbaycan Respublikasının dövlət himninin səslənməsi ilə başlayıb. XV qurultayda dövlət və hökumət rəsmiləri, millət vəkilləri, media qurumlarının rəhbərləri, təhsil ekspertləri və 2000-ə yaxın müəllim iştirak edib. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin qurultay iştirakçılarına ünvanlanmış təbrik məktubunu Prezident Administrasiyasının Humanitar Siyasət Məsələləri Şöbəsinin müdürü Fərəh Əliyev oxuyub. Təhsil naziri Ceyhun Bayramov iştirakçıları salamlayaraq Azərbaycan müəllimlərinin 15-ci qurultayının işinə uğurlar arzulayıb. Hesabat məruzəsi ilə çıxış edən Ceyhun Bayramov əsasını ümumili lider Heydər Əliyevin qoyduğu təhsil islahatlarının bugün ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini qeyd edib. Nazir bildirib ki, Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasının qəbulundan ötən 5 il ərzində ölkəmizdə təhsil sahəsində müsbət dinamika müşahidə olunub, bir sıra əsaslı nailiyyətlər əldə edilib. Qurultayda çıxış edən Başnazirin müavini Əli Əhmədov, Milli Məclis sədrinin müavini Bahar Muradova, Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadə, Naxçıvan Muxtar Respublikasının təhsil naziri Rəhman Məmmədov, Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Səttar Möhbəliyev, Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasının rektoru Urxan Ələkbərov, McKinsey şirkətinin Azərbaycan nümayəndəliyinin rəhbəri Qadir Sinan Köksoy, gənc müəllim Nigar Əli və 15-ci qurultayın təhsil sisteminin inkişafına mühüm təsir edəcəyinə əminliklərini bildirib. Azərbaycan təhsilinin dünya təhsil sisteminə inteqrasiyası, müəllim nüfuzunun daha da artırılması istiqamətində görülən işləri müsbət dəyərləndiriblər. Tədbir çərçivəsində Azərbaycan Respublikası Prezidentinin sərəncamları ilə Əməkdar Müəllim Fəxri adı və Tərəqqi medalı ilə təltif olunmuş 127 nəfər təhsil işçisinə dövlət təltifləri təqdim edilib. Təhsil naziri Ceyhun Bayramov təltif edilən müəllimləri təbrik edib, onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıb. 52 il işləmişəm. İbtidai sinif müəllimi kimi. Yaşa vaxta görə 8 ildir təqaüddəyim. Bu gün də əməkdar müəllim mənim yorunuq vaxtımda dövləti, hökuməti sağ olsun. Allah Azərbaycanı qorusun. Mənim o deyim də yorruq vaxtımda yenə də məni təltif etdilər. Müəllimlərin işə qəbulundan, imtihandan keçərək qəbul olmuşam. Bu gözəl adı sahib olmuşam, müəllimlik peşəsinə sahib olmuşam. Və mənim üçün çox böyük fərəhdir ki, burada iştirak edirəm, bu qurultayda çıxış iştirak edirəm. Təcrübəli müəllimlərlə, bu gözəl insanlarla bir yerdə olmaq həqiqətən fərəhdirici bir şeydir. Qurultay öz işini panel müzakirələrlə davam etdirib. Daha sonra qurultayın qətnaməsi qəbul olunub. Qurultay bədii hissə ilə davam edib.